Salam əziz izləyicilərim, Ləziz Süfrə kanalına xoş gəlmisiniz. Bugün mən istəyirəm ki, bəzi mətbəx sirlərini sizinlə bölüşüm. Bunlardan biri də göbələkdir. Bilirik ki, məsələn, göbələyi sevirik, ancaq onun təmizlənməsi biraz çətinlik yaradır. Ona görə bugünləri mən sizinlə göbələyin qabığının çıxarılmasını bölüşəcəm. Bunun üçün bizə soyuq su lazımdır, göbələyin qabığının çıxarılması üçün. Yaxşı, belə necə deyirlər, su isti olmasın, soyuq olsun. Və göbələkləri yuyuruq və soyuq suyun içərisinə əlavə edirik. Hardasa bir 5-10 dəqiqə soyuq suyun içində qalmalıdır. 5 dəqiqə keçdi. İndi biz götürürük göbələklərin qabığını soymağa. Və alt hissəsindən göbələyin bu hissəsindən bax, görsəydin qəşənd ucundan tutan kimi açılır. Heç çətini çəkmədən vərək-vərək çıxır. Vərəqləri soyulur. Göbələklərin hamısının mən qabığını çox asanlıqla soydum. Bax, bu da bizim mətbəximizin bir sirri. İmkan düşdükcə sizinlə mətbəx sirlərini paylaşacağım. Əgər bəyəndinizsə, like verin, abunə olmanızı gözləyirəm. Sağ olun, sağlıqla qalın.